Sən bax, anlamasın yox da. Ölkələrdə bax. Bax, bu nə var? Bura yoldur mənə aparım. Oturma, sən aparayım. Qanunu bilmirsən. Sən qanunu bilsən bu cəmaatı burada tutmasan. Aparaq şurada, aparaq şurada. Həbsi var, gəl çalışır. Qapını örtmə, qapını. Örtmə, cəmaatı yolun qırağında qoyma. Gəl oturun maşına. Bak bu kardeş kanun bilmişsin. Sen otur maşına. 30 bin verip gelmişsin kardeşim. Benim benden maşını almamsan. Hayır şeyle. Gel oturun maşına. Cemaatı düşür dedi. Cemaatı aparak kanun bilmişsin. Aparak koyak yerine kardeş. Aparak koyak yerine. Oyun çıkartma. Oyun çıkartma. Veteran sen idi de. Veteran neylemişsin ha. O bir sana komandirin. Veteran neylemişsin.